İran televiziyası Qarabağı erməni torpağı adlandırdı. İran Dövlət Televiziyasının Kanal 1 kanalının xəbərlər proqramında Azərbaycanın ərazi bütövlüyünə qarşı hörmətsizlik edilib. Belə ki, xəbərlər proqramının dünən axşamki buraxılışında Qarabağın işğalı faktını yalnız münaqişə adlandırmaqla kifayətlənən aparıcı Qarabağı ermənilərə məxsus ərazi kimi təqdim edib. Azərbaycan Respublikası ilə Ermənistan arasındakı münaqişənin başlanması 1990-cı illərin əvvəllərinə, yəni hər iki ölkənin Sovet Sosialist Respublikalar İttifaqından ayrıldığı dövrə təsadüf edir. Həmin dövrdə ermənilərin kompakt yaşadığı Qarabağ Azərbaycanın tərkibində idi. Lakin Sovetin dağılmasından sonra Ermənistan Qarabağa nəzarəti öz əlinə aldı və o vaxtdan etibarən iki ölkə arasında ara sıra toqquşmalar baş verir deyə aparıcı iddia edib. Proqram ərzində bir dəfə olsun belə işğal sözünü dilə gətirməyən aparıcı Ermənistanı Qarabağın əsl sahibi kimi tamaşaçılara təqdim etməyə çalışır. Qeyd etmək lazımdır ki, İran Ermənistana dəstək göstərən başlıca ölkələrdən biridir. Nə İranlı rəsmilər, nə də İran rejimli media orqanları heç vaxt Qarabağın işğal faktını dilə gətirmirlər. İyulun 13-də son toqquşmalara İran Xarici İşlər Nazirliyinin sözçüsü Abbas Musavi neytral mövqe bildirmişdi. İşğalçını və işğal faktını pisləməyən Musavi tərəfləri yalnız təmkinli olmağa çağırmaqla kifayətlənmişdi.